Azadlıq prospekti metro stansiyasının yaxınlığındakı yeni tikilidə partlayış baş verib. Hadisə şahidlərinin sözlərinə görə ərazidən keçərkən qəfildən partlayış olub və onlara həm maddi, həm mənəvi ziyan dəyib. Mercedes markalı avtomobilin sürücüsü deyir ki, ondan arxada iki avtomobil olub və partlayış zamanı onlar da ziyan çəkib. Birdən belə partlayış oldu, səs bilmədi partlayışdı. Gidim yaxın yer metro partladı, gedirəm aşağı. Suz, duman, alov, tüstü. Saxladım maşını ki, daha daş görürüm ki, kubiklər uçurdu üstündə. Ondan sonra keçdi, çıxdım bu yanki kapıdan, görürüm nə məsələdir. Başımı saxlamışdım aşağı ki, daş deyilməz. Qazeli gördüm, şüşələr silmişdi. Bir də mənim maşını bağlı. Saxlayan moment partlayış baş verir. Onu da bugünə saldım avtobus. Bir dənə xanımın qolunu sındırdı, risk ora saldılar, apardılar. Başqa heç kim? Başqa yerdə mən maşını çıxartdım, heç nə görmədim. Yəni başqa xəsarət alan olmadı? Yox, bir dənə xanım idi, o da deyir ki, necə qolum sınırlar, skura çaldılar, onu da göndərdilər xəstəxanaya. Ev necə tərpə silkələndisə, qışqırmışam, ürəyim silkələndir. Mən zəlzələ olanda belə şey görürüm. Bu qədər qanunsuz çıxırlar, hələ bir zəlzələ. Hələ onlar deyil. Gəlsin prezidentimiz İlham Əliyev görsün də onlardır. Həmçinə deyirlər ki, xəsarət alan yoxdur, amma xəsarət alan 100% olur. Ola bilməz ki, burdan kimsə keçməsin həmin an. Zamanat işə gedir səhərsə, zamanat dərsə gedir. Skor apardı bir. Hər şey ola bilər. Şahidlərin bildirdiyinə görə hadisəyə səbəb qaz sızmasıdır. Ətraf binaların sakinlərinin sözlərinə görə partlayış zamanı yaxınlıqda olan 3 binanın şüşələrinə və evlərə ciddi ziyan dəyib. Gəldim gördüm dəvəm yatırdı evdə. Divandan tullayıb yerə zərbə dalğası. Bu qonaq otağının şüşələri, pəncərəsi taybatay açılıb. Balkon da pəncərəsi açılıb, yəni yerləri qırılıb da, yəni onu deyirəm. Ondan başqa da indi dağıntı var evin içində də hal-hazırda. Yəni bu tədbir görmürlər, qardaş. Keçən il sentyabr, oktyabr aylarında Azərqazın işçiləri burada, hələrin əlində bir şlang, bir balaca aparat əllərində. Axtarırlar ki, harda sıntı var, qaz iyi vardı hər yerdə. O çayxana var yaxındakı. Çayxananın yanında yeri, çox yeri qazdırdılar, tapa bilmədilər. Əraziyə Fövqəladə Hallar Nazirliyinin işçiləri və çevik polis alayının əməkdaşları cəlb olunub. Bundan başqa hadisə yerinə bioloji, kimya və səyyar laboratoriyalar gətirilib. Fövqəladə Hallar Nazirliyinin generalı Cahangir Qulamov hadisə yerində olsa da hadisənin baş vermə səbəbləri ilə bağlı mətbuata məlumat verməyib. Fövqəladə Hallar Nazirliyinin rəsmi səhifəsində isə bildirilir ki, hadisə Binəqədi rayonu 8-ci mikrorayon Süleyman Sani Axundov küçəsində yerləşən yarımçıq tikilidə baş verib. Hadisə zamanı 3 nəfər xəsarət alıb.